Salam, sabahınız xeyir olsun. Əziz və dəyərli LTV izləyiciləri, bir daha hər birinizi ürəkdən salamlayıram. Təbii ki, elimizi kanalda xəbər saatı oldu, idman yenilikləri, hava haqqında məlumat və nəhayət yenidən qayıtdı bu səhər studiyasına. Saatın sonuna qədər sizinlə bərabərliyimiz davam edəcək. Bu gün də çox dəyərli, önəmli mövzulardan birini müzakirə edəcəyik. Təbii ki, qonağımız da var, hər zaman olduğu kimi. Bu gün də mən tək deyiləm. Qonağımız gastroenteroloq, hepatoloq, yəni insanların başa düşdüyü tərzdə desək, mədə, bağırsaq, qaraciyər Həkim Müslim Nursoy bizimlə bərabərdir. Müslim Həkim sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Siz salamlayıram. Buyurun, siz də tamaşaçılarımızla salamlaşın, sonra isə keçək, ə e, məz garajdən, mədə başarsaqdan bir az tamaşaçılarımıza söhbət açaq, müəyyən xəstəliklərindən danışaq. Mən də bütün televiziyan izləyicilərimizi salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Sizə də öz minnətdarlığımı bildirirəm ki, bugünkü gün bütün insanlarımız üçün maraqlı olan və vacib olan resta elektriklərdən birini işıqlandırırsınız və bizim də insanlarımızı maarifləndirməyin bu mövzuda maariflənməyində bir payımız olsun olsun. Eee təbii ki bütün bildiyimiz qədər orqanlar daxilə ailəmizdə vacibdir Müslüm bəy. E, i̇stər ürək olsun, istər ağciyər olsun, istər beyin olsun. Bəlkə də e, bu sualı verməydə bir yanlışlıq edəcəm amma yox belə düşünmürəm. Bir həkim olaraq, yəni məhz e, qastrentroloq olaraq, hepatoloq olaraq sizin üçün ən vacib, ən əhəmiyyətli olan orqan asdır. Mən düz vuruladırsınız ki, saydığınız orqanlar ümumiyyətlə insan orqanizmində olan bütün orqanlar vacib. insan orqanizmi üçün vacibdir və hərəsinin özünə məxsus funksiyası var. Ancaq mən sizin saydığınız orqanlar içə daha iddialı, belə deyək desəm, ən vacib insan orqanizmi üçün beyin və qaraciyər deyərdim. Hı. Çünki digər adını çəkdiyiniz orqanlar, məsəl üçün bir insanın ürəyi deyək ki, bir problem yaranar, ona yeni ürək götürülməsinə və malzanın bu problemi aradan qaldırmaq qədər süni ürək cihazları var ki, ona ə, xəstəni qoşub müəyyən müddət yaşatmaq olar. Deyək ki, ağciyərləri deystradan çıxsa, süni tənəffüs cihazları var ki, onların Yə, köməkli vasitəsilə ilə. köməkli eləmək olar. İki böyrəyi olmayan insanlar var ki, onlar dializlə yaşay bilirlər. İkisi də hətta olmayan insanlar var ki, dializ cihazları ilə müəyyən müddət həyati funksiyaların saxlayırlar. Ancaq iki bayaq adını çəkdim, iki orqan var ki, bu birinci beyin və qaraciyər ki, bunları xarisdən heç bir müdaxilə ilə bu insanla o ə, funksiyalarını dayandırsa, bunları bərpa etmək olmur xarisdən. Yəni, behim və qaraciyərdir. E, Təbii ki, e, doktor özünüz vurğuladınız ki, qaraciyər orqanizmda əvəzolunmaz orqandır və həyata önəmli olan funksiyaları öz üzərində daşıyır. Bəs bütün bu funksiyaları həyata keçirən və ən vacib orqanlarımızdan biri olan qaraciyər nədən öz xəstəliklərini gizli yolla aparır? Yəni insanda heç bir problem yoxdur, uzun müddət bəlkə də xəstəlik var amma ağrı, flon heç nə olmuyor və nihayet bir məqamda artıq e, müraciət edilir ki, ölümcül oldu. Yəni gizli şəkildə də nəyə aparır osa səliyini. Siz e, çox düz buyurdunuz ki, həqiqətən də qaraciyər xəstəlikləri çox səssizdir. Amma bu bütün hallarda belə deyil. Müəyyən e, hallarda qaraciyər məsəl üçün saırlıqla və yaxud başqa bir əlamətlə özünü biruzə verir. Amma çox böyük hallarda qaraciyər xəstəliklərindən xəstənin xəstə olduğundan xəbəri olmur. Yəni qaraciyərində bir problemi olduğundan xəbəri olmur. Bunu belə aydınlıq gətirmək istəyirəm ki, qaraciyər belədir ki, öz e, el arasında belə desək, qaraciyər çox mərd orqandır. Hı. Və 10%, faiz, hətta 20% çalışsa bir qaraciyər bu e, belədir, o əlamətləri biruzə vermir. Hı. Yəni deyək ki, bir 1500 qramə yaxın çəkisi olur. Bunun məsəl üçün 10% belə çalışsa, yəni çalışsa o insan rahat ayaqda gəzə bilər. Bəli, bəli, insan həyat funksiyalarını saxlayır. Mən bununla izah edərdim ki, məs buna görə, yəni 10 faizə qədər deyək ki, qaracərdə artan xəstəlik var, müəyyən bir hissə sıradan çıxıb qaracərin, amma insana lazım olan funksiyaları qaracər o yerdə qalan qismi ilə onu həyata keçirir və buna görə də e, biruzə vermir öz xəstəliyini. Artıq son məqamlarda biruzə verir. Olur. Ə biraz da təbii ki, qaraciyənin funksiyalarından danışdıq və həqiqətən də söylənir ki, mərd orqanı kişinin bir istəyi çalışmasıyla yetərlidir ki, insan rahatlıqla ə. öz ə, hərəkətlərini etsin və öz işinin gücünün arxasında ə, ayaq sıyaq gözəl şəkildə, yəni heç bir problem olmadan yaşasın. Bu gün aktual olan mövzulardan və aktual olan xəstəliklərdən biri də məz hepatitlərdir ki, insanlar ə. istəsələr belə, istə məsələlərdə ani bir səhv ucbatından məz hepatitə yoloxa bilərlər. Ümumiyyətlə ə, Bu hepatit e, virusuna insanlar necə yoluxurlar? Maraqlıdır. Yəni tamaşaçılarımız üçün də maraqlıdır. E, Müslüm bəy, istərdim bu. Ümmetlə Zərif müəllim, hepatit dediyimiz ümmi bir məfhumdur. Yəni ümmi bir e, anlayışdır. Qaraciyərin iltihabı, hepatit, yəni qaraciyər hüceyrələrinin iltihabı deməkdir. Bu bir çox səbəbdən ola bilər. E, yəni e, dərmanlardan ola bilər, viruslardan, müəyyən başqa virus olmayan Hı. digər infeksiyalardan ola bilər, e, alkoqoldan ola bilər. Yəni bir çox səbəbi var virus, yəni ən çox insanlarımızın hepatit dedikdə bu virus hepatitləri canlanır insanlarımız bu hepatit virus hepatitləri kimi tanıyırlar. Bunların e, yoluxmasından soruşdunuz. Yoluxması demək 2 e, sinifə ayırsaq bu virus hepatitlərini A və E-ni bir sinifdə, digər B, C, D viruslarını digər sinifdə ayırsaq. A və E-yə yoluxma təmas yolu ilə də ola bilər. Biz oral fekal yol dediyimiz ağız, bağırsaq bu e, sikl ilə yolxa bilərlər. Hə. Yəni təmas vasitəsilədir. Amma digər qrup viruslarımız isə bu parenteral yol dediyimiz, yəni qan yolu ilə yoluxma. Hə. Yəni bir insanın qanı digər insanın belə deyək, qanı ilə qar qarışmalıdır qarış. ki, o virusu ona yoluxdursun. Bunlar da, eee, belə deyək, biraz daha açıqlasaq, məsəl üçün insanlarımız var və əlaqə qadınlarımız gözəllik salonlarına daha çox müraciət Bəyi, edirlər. Bəyərlərimiz bərbərxanalara, ginekoloqlara daha çox müraciət edirlər. Bəyərlərimiz bərbərxanalara müraciət edirlər. Bu, yəni normal yaşam tərzi keçirən insanların yoluxma riskidir. Digər yoluxma yolları məsəl üçün bizim tibb işçilərimiz. Çəhrləşə əsasən olur. də belə deyək, cərrahı profilidir ə e, sahələrdə yoluxma ehtimalı daha çoxdur. Məsəl üçün daha bir az e, bizə e, insanlarımız arasında az bilən dializ xəstələri var ki, bunlar daima qanlarını e, orada e, müəyyən cihazlar vasitəsilə təmizləyirlər. Bəli. Burada yoluxma riski çox qan xəstəlikləri daşıyan xəstələrimiz var ki, onlar daima kənardan qan e, köçürülür onların bədənlə. Bunların yoluxma riski daha çoxdur. Məsələn narkomaniya və ya məruz qalmış, yəni insanlarımız ə e, yoluxma riski daşıyırdılar. Yəni belə e, təbii e, qan yolu ilə daha e, tez e, yolxu və yolu. bu e, hepatitin yayılması bir anı daxilində baş verə bilər. <laughs> təbii ki, bizim e, tibb işçiləri də daha diqqətli olmalıydılar ki, müəyyən alətləri cəliz e, etməyəydilər mütləq. Yəni onları e, müəyyən nələrlənsə e, təmizlədikdən sonra xəstə üzərindənənsə əməliyyat keçirməydilər. Ən çox və e, bəyələr və xanımlar arasında ən çox isə xanımlar daha çox yayılır. Məsələn, e, hepatitikaya baxsaq, bəli, onların, çünki bayaq vurğuladım, mən qadınlarımızın e, risk faktorları daha artdı. Daha çox. Təbii tə ki, ona olmağa hazırlaşdıqları vaxtda, e, ana artıq e, olduqdan sonra, övladları olduqdan sonra daha çox e, ginekoloq həkimlərə e, müraciət etmələri və kosmetika e, kosmetik vasitələrdən istifadə etdilər, məsələn, maskalardan filan və bu risk daha da artır. Və e, bir <coughs> də e, mənim üçün maraqlı olan e, hansı məqamdır, bəlkə də yəqin ki, tamaşaçılarımız üçün də maraqlıdır. Məsələn, hepatit A-ya yoluxan ə e, hər hansı bir xəstə sonradan onun sanki ürəyində daxilində bir şübhə qalır. Mən yan belə deyə, loru dildə söyləyəcəm. A B-yə, B C-yə, C D-yə keçmə riski, ehtimalı varmı? Əh, siz e, sanki bizə müraciət edən bir xəstə, xəstə kimi, kimi bu, sual çünki bizə belə deyim, imtihana çox tez e, tez verilir. Bu sualla biz qarşılaşırıq. Çünki deyək ki, uşaqlıqda və ya vaxt yetmə dövründə hepatit A keçirilmiş bir xəstə bizə ə, heç bir şikayəti olmadan yaxınlaşır bizə və sualı belə olur ki, doktor mən ə, deyək ki, 10 yaşında və yaxud müəyyən bir yaşımda ə, hepatit A keçirmişəm. Mən gələcəkdə hepatit B ola bilərəmmi? Və yaxud bir hepatit B xəstəsi bizimlə müayinə olunan zaman onun sualı belə olur ki, B C-yə keçə bilərəmmi? Sanki insanlarımızda belə bir fikir formalaşıb ki, A daha yüngül formadadır. B ondan biraz ağır formadadır. C Hı. B-dən də ağır formadadır. Bu əslində belə deyil. E, yəni e, bu virusların genetik olaraq bir-birilə heç bir əlaqəsi yoxdur. Yəni e, virus sinifi olaraq da fərqli viruslardır. Bunların və bir-birinə keçmə ehtimalı yoxdur. Hı. Yəni insanlarımız da buradan e, qulaq asan insanlarımız da öyrənsinlər ki, bunların bir-biri ilə heç bir əlaqəsi yoxdur. Amma bu san, A sən, B sən, C sən, D sən oyunu pozan bir virus var. Biz Delta virusu deyiriyona, hepatit deyincə tanıyır insanlarımız. Hepatitdir. Hepatit B olmadan insan orqanizmində yaşaya bilməz. Hepatit B oğmalısan ki, hepatit D-yə yoluxma riskiin olsun. Bəli. Biraz burada bu mövzunu insanlarımız istəyirəm bilsin. <coughs> Yəni heç e, narahat olmağa ehtiyac yoxdur, çünki belə də bizim yaşda olan və yaxud bizdən yaşlı nəsillər uşaqlıqda hepatit A e, deyək ki, çox insan keçiribdi hepatiti yani, gizli formada və yaxud aşkar formada keçiriblər və bunların gələcəkdə hepatit B-yə, hepatit C-yə, yəni bu qan təması olmasa bir xəstə bir e, insanın qanı ilə təması olmasa, bunların hepatit A keçiriblər deyə hepatit B və C olmaq ehtimalları yoxdur. Əlbəttə, və insanlar arasında bu cür ıı, fikir formalaşıb. E, xəstəlik nədir? Yəni biri xəstəxanaya müraciət edir, həkimə müraciət edir və qayıdıb gəldikdən sonra söylür, xəstəlik nədir? Hepatitdir. Hər zaman başı yellənir və yaxud da, yəni soruşan yoxdur, A-dır, B-dir, C-dir, D-dir və sadəcə hepatit adı eşidəndə insanların qəlbində bir təlaş ə, yaranır. Bəli. Bu çünki belədir, səhiyyə sistemi tip inkişaf edir. Ə səhman çəştisə, en cafidir. Bu gün üçün hepatitli xəstələr, hepatitdə yoluxmuş xəstələrin heç də qorxmasına ehtiyac yoxdur. Hı. Çünki ən çox insanlar arasında yayılan hepatit B və C-dir və bu hepatitlərin demək olar ki, hər kəsinin müalicəsi var. Müəyyən faiz olsa da artıq düzdür, qərb ölkələrində və Amerikada ə, yeni istifadəyə verilmiş hepatit C-nin müalicəsi üçün preparatlar var ki, 100%, yüz, yəni hepatit C-ni orqanizmdan uzaqlaşdırır və insan tam sağlam şəkildə həyatın davamlılığıdır. Hepatit B-də də yəni vaxtında aşkar olunmuş hepatit B xəstəsini, yəni gecikmiş formada yox, müalicəsi var. Yəni ən azından müalicə olunmasa belə onun gələcəkdə ortaya çıxa biləcək fəsadatlarının qarşısını alırıq. Əlbərdir. Yəni artıq bundan yəni qorxmaq lazım deyil. E, Hepatitə tə, təlaşa düşmək və yox, ehtiyac yoxdur. Ehtiyac yoxdur. E, həyatınızı malicə... bu cür şəkildə davam etdirə bilərsiniz. E... Bacım, qaraciyərin gündə nə qaradır? Adətən e, insanlar müraciət edirlər və həkimlər onlara söyləyir, qaraciyərində piylənmə var, qaraciyərdə böyümə var. İstərsən buna bir aydana gətirəsiz. Mən bu mövzunu özüm bu haqqda biraz danışmaq istədim. Çox düzgün vurğuladınız məsəl üçün insanlarımız e, belə deyək, daha çox meyllidilər həkimə getməmişdən qabaq bir ultrasəs müayinəsinə üstü turlar və orada deyək ki, ultrasəs müayinəsi həkimi qaraciyəriniz böyüyüb və piylənib deyə bir xəstəyə bu halda məlumat verirlər və heç narahat olmayın, xəstəyə bunu da vururlar. Bir az pəhriz saxlayın, kəsib gedər düzələr. Mən bununla məsəl üçün bizə müraciət edən xəstələr və heç razı deyilər. Əgər bir xəstənin qaraciyərində böyümə və piylənmə varsa, o mütləq bir qastrenteroloq, hepatoloq müayinəsində olmalıdır. Çünki bu təkcə pəhrizlə və yaxud yağlanma ilə əlaqə ol əlavəli olmur həmişə. Bəli. Böyük hallarda qaraciyər yağlanması dediyimiz artıq bu bir xəstəlikdir. E, Piylənmə ilə əlaqəli olur, amma bunun altında yatan başqa bir deyək qaraciyər mənşəli bir xəstəlik ola bilər. Qaraciyənin böyüməsinə və yağlanmasına gətirib çıxarır. Və ən azından bir dəfə də olsa bu sözləri eşidən ultrasəs müayinəsində bu təyinatı alan xəstələrin gastrenteroloq hepatoloq müayinəsində olmalılar ki, həqiqətən bu ə, sadə bir piylənmə ilə əlaqəli olan bir şeydir və ondan sonra onlara məsləhətlərimiz verir ki, həyat tərzini bu formada davam etdirmək lazımdır. Yox, əgər bir altda yatan bir xəstəlik açar olunursa, deyək ki, bu yağlanma, böyümə həmin xəstəliyin onun səbəbində yaranıbdır. Biz o xəstəliyə uyğun olaraq müalicəni aparıq. Yəni xəstələrimiz müraciət etməlidilər ki, biz əgər bir xəstəlik varsa onu aşkar edək vaxtında, belə yəni, gecikmədən. Əlbəttə, lakin virus hepatiti və ümumiyyətlə bilinən qaraciyər xəstəlikləri müalicə olunmadığıda hansı nəticələr verə bilər? Yəni ölüm faktoru çoxdurmu burada? Ə, i̇lk öncə müalicədən danışdıqda, yəni söhbətim sihepatit B və C-dən aparmaq istəyirəm ki, çünki ən çox yayılən hepatitlər insanlarımız arasında bunlardır. Məsələn üçün hepatit hər hepatit B xəstəsi müalicə olunmalıdır deyə bir e, məfhum yoxdur. Yəni bir insan hepatit B ola bilər ömrünün axırına qədər bu virus həmin orqanizmində olar və heç bir xəbər olmadan başqa bir səbəbdən xəstə dünyasını dəyişə bilər. Hı -hı. Yəni məsəl üçün daha çox əyalətlərdə e, mə, hepatit B məndə hepatit B çıxdı, mütləq müalicə eləyirlər müəyyən mə, qaraciyər preparatları ilə antivirus preparatla. Bu belə olmamalıdır. Belədir, mütəxəssis bir hepatoloq tərəfindən Hı. hepatit B-nin hansı səviyyədə? Biz 4 fazada ayırırıq hepatit B xəstələrini. Bir hepatit B xəstəsikə 4 fazadan birinə uyğun gəlir. Hə. Və bu 4 fazadan yalnız ikisini müalicə edirik biz. Hə. Yəni digər ikisini müalicə etmirik. Mən burada çox açıqlamaq istəmirəm bu fazaları, çünki insanlarımız bilsin deyə mən deyirəm ki, hər mən hepatit B-yə mütləq müalicə olunmalıyam deyə bir şey yoxdur. Hı hepatoloq mütəxəssis tərəfindən bu dəyərləndirilməli də, əgər müalicə ehtiyacısa olunmalıdır. Hepatit C xəstəsində isə biz yalnız tərəddüd edirik 55-60 yaşından yuxarı olan insanlarda hepatit C-nin müalicəsi edək, yoxsa etməyək. Bunun da belə deyək, bizə məxsus bəzi sirləri deyə var ki, məsəl üçün o xəstəni dəyərləndirə bilər. Əgər qaracəbində böyük bir problem yoxdursa, biz biopsiya dediyimiz üsulla onu aşağılara çıxarırıq. 55-60 yaşından sonra D fibul e, dərəcəsi dediyimiz o, yəni çox aşağıdadırsa fibroz yoxdursa, o xəstəni müalicə məsləhət görmür. Çünki hepatit virusları arasında ən çox ən gec qaracəyər sirozuna gətir çıxardan virus məsəl hepatit C-dir. Bəli. Yəni bu burada 15-30 illərdən söhbət gedir. 60 yaşında olan bir insanda əgər fibroz yoxdursa, bunun qaraciyər xəzrozu olmasına ən azı 15-20 il vaxt, vaxt lazımdır. lazımdır. Bu da yəni o bir da ömür ərzində belə 70-80 yaşlarına gələ bilər. Bu çatışır. şeyləri əgər bizi izləyən həkim yoldaşlarımız, həmkarlarımız varsa, onlar üçün də bir məlumat ola bilər ki, hər hepatit B və ya C fərqi yoxdur, müalicə olunmalıdır deyə bir qayda yoxdur. Uh -huh. Bu həkim tərəfindən dəyərləndirilməli və ə qərar verilməlidir. Bu xəstəni müalicə edək, yoxsa etməyək. Təbii. Müalicə olunmadığıda isə sizin sualınıza gəldikdə nələrə gətirib çıxarır qaraciyər xəstəlikləri? Ə, virus hepatitlərindən söhbət eləyirsə, ən çox qaraciyər sirozuna uzun bir müddətdən sonra və hepatit C lər karsinomə dediyimiz qaracər xərçənginə gətirib çıxarır, müalicə olunmadıqda. Bu B-də və C-də bir az fərqlilik məsəl üçün elmi e, tədqiqatlar var ki, hepatit B-də deyilir ki, e, qaracər sirozu olmadan belə qaracər xərçənginə gətirib çıxara bilər və yaxud hepatit C qaracər sirozundan sonra qaracər xərçənginə gətirib çıxarır. Yəni mənim xəstələrə, bizi dinləyən insanlara məsləhətimiz odur ki, hətta bu, hepatiti olmayan bir insan belə bircə dəfədə olsun. Deyək ki, müəyyən illər aralıqla bir dəfə müayinə olunmaları, bir laboratoriya testlər verməyi, hepatitin yoxlatmasını məsləhət görürəm ki, əgər elə bir ə, virus aşkarılansa vaxtında müalicə olunsun ki, bu dediyiniz ağırlaşmalara gətirib çıxarması. Əlbəttə həkim, e, hepatit peyvəndləri haqqında istədim tamaşaçılara biraz məlumat verisə. Hepatit peyvəndləri nədir? Ümumiyyətlə e, hər hepatitə, yəni A-ya, B-yə, C-yə və digərlərinə yolxan e, insanların, yəni peyvəndləri varmı? Hepatit peyvəndləri bu da insanların üçün maraqlı olan bir mövzulardan biridir. E, yəni hə bütün hepatitlərin peyvəndi Yox. yoxdur bəli bu yoxdur. Biz ancaq 2 hepatit pейvəndli vasitələrlə 3 hepatit virusundan insanlarımızı qoruya bilərik. İndi bəlkə sual meydan açacağıq. Niyə 2 çi pейvəndli 3? Çünki bayaq vurğuladıq ki, hepatit B olma hepatitdir. Hepatit, hepatit B-si olan xəstələrdə olur. Yəni bir təkbaşına hepatit B olmur. Hepatit A ilə hepatit B-nin ayrılıqda pейvəndləri var. Biz hepatit B peyvəndi ilə eyni zamanda həm də hepatit D-dən qorunmuş oluruq Həli. insana. Digər hepatit C ilə bağlı hələ ki, yəni tibbə məlum deyil, yəni belə bir peyvənd aşkar olunmayıbdır. Tədqiqatlar bəlkə də aparılır. Yəni yəni belə hepatit C üçün peyvənd yoxdur. Ancaq hepatit A və hepatit B üçün peyvəndlər var və mən insanlara məsləhət görürəm ki, yəni bu ə, heç bir insan sıgortalanmır hepatit B ilə və, və ya hepatit B-yə yoluxmaqdan ən azından yoxlan, yoxlanılmalıdır. Əgər xəstəlikləri bu virus orqanizmdə yoxdursa, mən tövsiyə olaraq insanlarımıza bildirirəm ki, peyvənd olunsunlar. Yəni e, gələcəkdə deyək ki, bayaq saydıq. Yəni ən primitiv belə desək, gözəllik salonları var qadınlarımızın getdiyi, saç düzüklərimizin getdiyi bəbər, ən azı orada yoluxmaqdan sığortalansınlar. Əlbəttə, ə, həkim ə, həkimə üstən insanlara aid hepatit A və ya hepatit B diaqnozu qoyulduqdan sonra məsəl üçün insaflı təbii ki bütün həkimlərə şamil etmək olmaz. Hər zaman həkimlərimizi hörmətlə, məhəbbətlə, qayğı ilə qarşılamalıyıq. Çünki orqanizmimizdə hər hansı bir problem baş verdikdə ilk növbədə istətdiyimiz məkan məhz həkimlərdir. Ancaq yəni həkim bir mənalı olaraq yəni düşünür ki artıq hepatit B-dir, yəni bunun müalicəsinə ehtiyac yoxdur. Əncə, e, bunu xəstəyə söyləyidikdə, yəni ki, narahat olma, yəni müalicə olmasa da belə, yəni həyat riski, yəni müəyyən faktorlar e, ön plana çəkilmir, həyatı davam edə bilərsən. Olur ki, məsələn, xəstənə ürəyində şübhə qalır və digər başlayır e, həkimlərə müraciət etməyə və hər hansısa bir həkim artıq gətir bura. E, bir e, müəyyən düzməqara edəcək və müəyyən dərman preparatları yazacaq. Bu adətən, yəni bununla rastlaşmısınızmı? Olubmu belə hallar? Mən çox düzgün vurğuladı Zanət mənim demə helopat viruslarının müalicəsində bəlli olan preparatlar var ki, yalnız bu preparatlardan istifadə olun. B hepatit virusu üçün özünə aid preparatlar var, C üçün özünə aid olan preparatlar var. E, bugünkü bizim ölkədə istifadə olunan hepatoprotektor deyilən bir çox e, preparatlar var ki, bunların əslində hepatit C və yaxud hepatit B, yəni virus hepatitlərinə heç bir, yəni təsiri yoxdur və bu heç bir elmi e, tədqiqatlarla sübut olunmurdur və belə deyək Avropada, Amerikada və digər qərb ölkələrində bu adda preparatlar istifadə olunmur. Hı. Təəssüf ki, bizim ölkədə bugünkü insanlarımıza bu e, preparatlar yazılır, onlara təyin olunur bu preparatlar, ancaq bunların heç bir e, belə deyək klinik əsası yoxdur. Hı. Yalnız hepatit C üçün müəyyən preparatlar var ki, onunla məalicə olunur. C virusu hepatit B üçün də yəni antivirus dediyimiz preparatlar var. Bunlardan başqa digər preparatların istifadə olunması məqsədə uyğun deyil və he yəni heç bir xəstəyə xeyri yoxdur. Əlbəttə. E, Həkim, əbrəniz e, istərdim məs e, biz e, ana olmağa hazırlaşan qadınlarımızda, çünki onlar artıq e, hamiləlik dövrlərində e, ola bilər hepatit A-ya və ya da B-yə, digərlərinə yoluxsunlar və yaxud da artıq e, övladları olduqdan sonra da yolxa bilər. Bax bu anlarda e, nə etməllər? Onlara necə tədavi göstərilir? Bu belə desək ki, biraz geniş bir mövzudur bu haqqda danışsaq, biraz vaxtımız çox gedir. Mən qısaca olaraq bildirmək istəyirəm ki, hepatit viruslarına yoluxma hamiləlik dövründə də hepatitə yolxa bilərlər və yaxud öncədən bilinən bir hepatit virusuna yoluxmuş bir ananın hamiləlik planlaşdırılması deyə bir e, fikri ola bilər. Bunlar bizə bu xəstələr bizə müraciət etdikdə bizim belə deyək, burada artıq birəs həkim ə e, peşənnallığı desək, bu həkim dəyərləndirilməlidir xəstənin. Deyək ki, hepatit B-si olan bir ana əgər e, həkimə müraciət edir və irəlidə bir hamiləlik düşünürsə, biz onun e, müalicəsini mümkün olan qədər gecişdiririk ki, müalicə başladıqda ola bilər ki, uzunmüddətli istifadə etməli olurlar bu xəstələr hepatit B virusu üçün olan preparatları və e, biz bilirik ki, hamiləlik zamanı müəyyən preparatların təyinatı əks göstərişdir. Buna görə biz maksimum çalışırıq ki, uzadaq və hamiləlikdən sonra əsalıq bu müalicə. Müalicəni hepatit C-də isə e, prinsip olaraq buna yaxındır, ancaq hepatit C-də istifadə bu günkü gün bizim ölkəmizdə istifadə olunan preparatlar hamiləlik vaxtı istifadəsi tamamilə əks göstərir, çünki biz interferonlardan istifadə edirik e, bu hamiləlik zamanı ya hamiləlikdən öncəyə salırıq ya hamiləlikdən sonra ya da hamiləlik olur hamiləlikdən sonra. Yəni hepatit C də hamiləlik dövründə virus əleyhinə istifadə olunan hepatit C üçün istifadə olunan preparatlar əks göstərişdir. Biraz ustalıq lazımdır hepatit B-də xəstəni dəyərləndirmək ki, müalicə edək, yoxsa gözləyək biraz. Ə, əlbəttə, yəni bu bir mənalıdır mı? Yəni bu bu cür ola bilər mesajın anada ə, hepatit B və ya hələ C var, artıq ə, hamiləlik vaxtıdır və yeni doğulmuş dünyaya gələn ə, uşaqda, yəni körpədə bu mütləq olsun. Ə, bu risk ə, yüksəkdir, bəli, bir hepatit viruslu virus ilə yoluxmuş ananın hamiləliyindən sonra dünyaya gələn uşaqda bu yoluxma riski yüksəkdir. Ancaq məsəl üçün bilinən bir hepatit virusu olan hamilə qadından dünyaya gələn uşaq və bizim artıq səhiyyə nazirliyimizdə ciddi nəzarət edilir bu məsələyə. Doğum evlərində doğulan uşaqlara ilk 24 saat ərzində müdaxilə olunur və onlara hepatit B-də məsəl üçün hepatit B peyvəndi və hepatit B üçün immunglobulinlər dediyimiz e, peyvəndlər olunur ki, bu artıq o yoluxmanın belə deyək, müəyyən qədər qarşısını alır. Hepatit C-də ə e, çox az da olsa bu risk daşıyır. Çünki peyvəndlərimiz olmadığı üçün hepatit C-yə hepatit C-li anadan doğulan uşağın çox az faizlə desək yoluxma ehtimalı var. E, çox yəni az hallarda bu yoluxma ola bilər doğulmuş uşaqda, hə. amma yəni bu riski daşıyırlar. Əlbəttə. Müsbət şəkildə bildirirəm. Bu salon səhr saatlarında bizim də bərabər olunuz. Həm söhbətimi bir daha diqqətinizə çatdırmaq istəyirəm. Həm söhbətim qastrentroloq, hepatoloq, yəni mədə, bağırsaq və qaraciyər kimi Müslim Nursoy idi bizimlə bərabər. Vələ, və əziz və dəyərlilər, LTV izləyiciləri, mütləq və mütləq müəyyən xəstəlik və ya udu da daxilinizdə müəyyən bir çaşqınlıq baş verdiyi anda ilk olaraq ə, digər insanlara yox, məhz həkimlərə müraciət etmək lazımdır ki, onlar sizin xəstəliyinizi aşkara çıxarsınlar və əzizlər və siz yenidən sağlam olaraq öz həyatınıza davam edəsiz. Mən bu günü bu qədər demirəm. Bu həftəlik ümumiyyətlə bu qədər edirəm. Gözəl istirahət arzularam sizə şənbə və bazar və qismət olarsa birinci gün yenidən qarşınızda olacağam. Özünüzü qoruyun. Salamat qalın.